Sual belədir ki, bilmək istəyirəm ki, qayının onun yoldaşı mən və mənim yoldaşım bir otaqda otura bilərik və qayınıma salam, salam verə bilərəmmi? Cavab odur ki, el-məhli icazə verir əgər hər iki qadın şərqi hijab geyinmiş olarsa. Şərqi hijab bu birinci şərt. İkinci şərtdə əgər fitnə ehtimalı olmazsa. Fitnə ehtimalı. Yəni nə nə nəzərdə tutulur fitnə deyəndə Yəni bir-birərlə qarşı e, halal necə deyək də belə pis baxışları olarsa, bu ehtimal olarsa, onda o zaman olmaz. Deməli yəni, fitnədən əmin olunarsa və hamısı e, şərə hicab geyinmiş olarlarsa, onda o zaman əl məhli cazə verir. Və salam da bu buna aiddir hə həmçinin. ihlasla.com saytı tərəfindən təqdim olundu.